moda haftaları keçirilir. Bunların əlbəttə ki, New York, Milan, Paris, hansı ki mərkəzləri, əsas mərkəzləri sayılan ölkələrdir bu baxımlar. Bu moda həftələrini keçirdilər və əlbəttə ki, ümumiyyətlə dizaynerlar hər biri özünün qəlbinin, beyninin məhsulunu ortaya çıxardır bu podiumlarda. Podiumda gördüyünüz deyimlər ola bilər ki, rahatlıqla geyinə biləcək bir deyimdə olsun. Ola bilər ki, elə bir deyimdir ki, ancaq podium üçün hazırlanır və model üzərində maraqlı görsən. Bax, biz bu qəbləri biraz çalışmalıyız, qarışdırmıyaq. Ona görə ki, podiumda gördüyümüz hər geyimi biz deyinə bilmərik. Çünki bunun üçün mütləq, yenə də deyirəm, boy bu boy, saç rəngi, üz rəngi, göz rəngi, hər bir şey öz rolunu oynayır. Hündür boy xanımlarda niyə görə podiumlara ancaq hündür boy bəzi bir 1.80, ən aşağısı 1.76 bir yaşda 90-60-90 daxılçaları götürdür. Ona görə ki, bu insanlara bu geyimlər yaraşır və onlar podiumda astır olunu daşıyır. Onlara fikir versəz, onlar geyimi daşıyırlar, yəni geyimi düzgün şəkildə daşıya bilirlər. Və əgər biz götürsək ki, bugün podiumda olan hər geyimi maalesef ki, belə olur insanlar görürük ki, podiumda gördüyünü özünə tutdurmaq istəyir, almaq istəyir, geyinmək istəyir. Başa sala bilmirsən ki, atanın ölçüləri və sənin ölçülərin bir deyil. Həm də bu geyim çox fərqli də ola bilər, çünki podium geyimi çox kreativ, avantqard, hər üstündə ola bilər. Çox belə səhnə geyimi ola bilər. Səhnə geyimini bəli sənət insanları istəyib geyinə bilirlər. Amma normal toya gedən insan o ağırlıqda bəzən səhnə üçün hazırlanmış ağır geyimləri geyinib daşımağı çətin olur. Ona görə də bunu ancaq onun o işin öhdəsindən gələ bilən insan edə bilər və o geyimi o cür gözəl daşıya biləcək bir insan etməlidir. Ziyafət geyimi ümumi anlayışda gedir. Bəli, bizim özümüzdə də bugün ziyafətlərə çox da belə xanımlar artıq çox az rastlaşıram ki, belə çox zövqlü və şaxşahalı və maraqlı bir geyimdə gəlsinlər. Əksər halda kokteyl geyimlərdə olurlar və kostümlarda da ola bilərlər. Bizim ümumiyyətlə xalq gözəl görünməyi sevən xalqdır, qəşəng geyinməyi sevən xalqdır. Əslində, qoy olsun da, niyə də olmasın ki, qoy geyinsinlər. Kimin ürəyi onu istəyirsə, əsas odur ki, düzgün geyinsinlər. Geyindikləri zaman aksesuarla geyimi bir-birindən qarışdırmasınlar. Mən hamısına sataşıram. Deyirəm elə gətirəydən, mən çırıb belə, ya paltarı ilə çırıb-çırıbdır gəldiydə sənə. Həmişə belə bir məzəm var, ya da deyirəm ki, ay, bala şalvarım çırılıb, gəl bunu tikey. Bilirlər mənim o zarafatımız. Amma neyi dedilərsən ki, geyinirlər. Siz bir şey etmək olmur, hamı da geyinir. Özüm sevmirəm, bəyənmirəm, geyinmirəm. Amma insanlar geyinir, o, onun istəyidir. Neçə illərdir görüncürüm şalvarlar gündəmdədir, hələ ki geyinməmişəm. Heç vaxt sözünü sevmirəm artıq. Əslində, niqabdan niqvari niqabda heç vaxt demə, həqiqətən deyilməyəcək sözlərdir. Çünki o heç vaxtı dedinsə, nə təsir olur, gəlir o iş eləmək, o işlərin qarşına çıxı dediyim insan. Xaybərsiniz, güzəl sənətkarımız, Səkinə xanım qalib olur. Və elə başdan da elə get, sənətin içində olaraq, sənət insanları ilə daha çox çalışdım. Bundan sonra bəli ki, Səkinə xanımın da bizim qalı xanımın bizimə bir sənətdaşlarımız davam edir. Amma hər zaman gəlirlər, bir kömək istəyirlər, bir nəsə lazım olanlar bilmədəsə hər biri yaxınlaşır hər zaman. Sürekli hamısı da çox güzəl münasibətim var. Demək olar ki, çox tüylə iş birliyim olur. Kaprizləri götürmürəm, çünki kapriz etməyi də sevmirəm. Qarşımda mənə kapriz edən insan olan zaman, yəni, başa salıram ki, bunu tutmaq lazımdır. 3 iliniz artıq o tamamlanır. İnşallah 100 ilinizi qeyd edəsiniz. 15 illik yubileylərinizi qeyd edəsiniz və kollektivdə mehriban olasınız hər zaman. Kollektiv işi biraz çox qəribə işdir. Bu çox mümkün daxilində bir-birimizi özünüzə yad görməməliyiz. Öz bacımız və qardaşımız.